bugün gəlmiş o Daniyalla xanımın ad gününə. Orada da zor oxbanı hələcə oynayır. Biz də burada üzümüzə krim elətdir. O Əsrə xanım bir sakit sakit oturdu. Dedim mən bu anı qaçıra bilmərəm. Çəkməliyəm mütləq. At geçik. Əsrət o çirədən gözləyir. Özünə park seçdi. Həsmiyi yoxucuya yolda maşında yoxlamışlar gələndə. Təzə durdular. Bu da Daniyallamız. Prinsesimiz. Ne geçen yol neyse. Ay Allah kakrak iyi var. Al bir yapışın canım. Buraya ciddi sıradı. Bir de asker oturttu. Pokajı asker. Bu da askeri çıkayım Falko. Asker yukarı dost değil. Biraz kaşka bakalım. Ces oynayak kabı uçayıp oynamak istiyor. Yakkabı söndüm. Ces'in içeride oynasın biraz. Asker çiçeği bura. Hala ki oynayır o da. Aktarır. Cüre kamerayın çirişi çok şartlandı. Bağlı yerdi diye böyle koyup. Gedə bilsən. Öncə görəm, öncə yerim o bir tərəf və qızların yanına görəm, nə qaydılar. Uşaqları burada oynayırlar bilə. Əsketik tapışdı. Korku deyəsən düşmən. Askiye çık, давай! Давай! Не хочешь? Давай! Не бойся, вот! Вот, молодец! Ай, прыгай! Прыгай! Вот, молодец! Да, Эсра ханым орда. Ой, нет. Песок не. Сначала Эсра на яна, че, да бие дойня. Я лоху да бэлэнгэ лоху да аптохча, бираз шашил чайхты дах на гарах. Да, тянэр сухман паштыдлар. Инде шайгрэн шестилар. Пашты джия гора. Нет, с собой нельзя. Эсра ханым, нам маслицы сейчас кечеру. Да, Эсра? Да. Да. Санузеллерimizi төртмүшок, бура. Теперь külümüzü hazırlamışok. Инди кулу-кулу өнес ёк, бұдан дейін. Сейчас подожди, подожди. Сейчас пойди к кулю-кулю. Ты маша стон. Ну хватит, Эсра. Uşaqlar orada şəkil çəkdirlər Əsrə xanımı. Qırazı salanmadıq ki, bəs biz də cəyək şəkil çəkdirək. Bəyənmədi, ki, getmirəm. O tuyutu şey bir yapdım, ha. Özü şəkil çəkdir. Oy! İndi toç çəsəsi yox. Amma belə oturdu. Əsrə stola çıxmağa çalışır. Əsrə bu tərəfdə oturur, ora şəşmir. Днём рождения! Днём рождения! Днём рождения! Днём рождения! Днём рождения! Днём рождения! С днём рождения! Əsra tötüklə Mamətdə əlinə şeyin altı qaçır. Gəlmir özə deyəm, gecəyə tort yiyək deyək, niyə ki? Bizim işlər orada da, mən gecəyim tort yiymək. Yoruldum üçün səsində deyək, gecəsini içirsiniz. Hadi qoydum, sonuç başa sitə polisi üçün, üçün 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 Даниэла! Теперь встаем в очередь.
Мама! Что? На самый конец, Данила, на самый конец. Теперь аске, давай. О! Аске! Дай песра! Аске! Так, так, четыре раза. Все. Дальше. Все, просто один раз буду за ней. По три раза всем не достанется. Раз. Два. Что, чего хочешь? Сейчас подожди. По очереди, да? Вот так. Вот. Теперь ты иди. Будет делать? Ну давай один раз попробуем. Даниэла, давай не сразу делайте один раз, потом ты. Вот. Все, иди. Еще один? Нет, все. Все, хватит, Эсра, иди. Молодец, ребята, мы встаем, все, кроме Даниэлы, встаем сюда, потому что дальше мы разобьем палочку. Оп. О. О. Вот. Подожди. Да.
Общем, bu gün uşaqlar geçen oynadılar. Mən geçen yoruldum, neyim var ki de. Bayağı bir yoruldum uşaqlar çıxardan buraya, buradan diyeğe be. Yani buralarda, heç bilmem, haradadılar, girirlər, harazı onunla bayağı tapmıştım Esra'nı. Yine itti Esra. Çıxardım, sen Mehmet üyesi yok. Şöyle kabra bağlanmadan biz adını çıxabiliyor. Asker Esra, eve giriyor. Домой пойдем. Товарищи. Пошли. Кидачи, кто удонит? Ай, я бы умла. Ха-ха-ха.